Ən son xəbərlərdən məlumatlandınız, Telisər isə davam edir. Üçüncü saatımızdayıq artıq. Xoş gəlmişsiniz əziz dostlar Telisərə, bizə yeni qoşulanlar. Sabahınız xeyr olsun. Davam edirik biz sujetlərimizlə hazırlanan mövzulardan birini sizə təqdim edəcəyik. Söhbət Bakı Kobevinin fəaliyyətindən gedir. Ölkəmizdə üçüncü, paytaxtımızda isə sayca birincisi açıldı Bakı Kobevinin. Belə deyək, sahibkarlar üçün bütün xidmətlər bir məkanda olacaq. Onlar üçün bu xidmətlər daha əl çatan olacaq. Yaxşı bir təşəbbüs idi və ölkə rəhbərliyi də bunu dəstəkləyir. Vurulamaq istəyirəm ki, kiçik və orta sahibkarlıq sahəsində müəyyən mənada sahibkarların da problemləri ola bilir. Yəni, tutaq ki, sənədləşmə ilə bağlı ola bilsin, maliyyə ilə bağlı ola bilsin və onların da bir qurum ətrafında cəmləşməsi və bu problemlərin həlli istiqamətlərində attıqları adımlar da görünəndir. Bu mənada KOB-un fəaliyyətini yüksək dəyərləndirə bilərik ətraflı sujetdə. Ölkə iqtisadiyyatının dinamik inkişafında özəl sektorun, kiçik və orta sahibkarlığın rolu böyükdür. Elə ölkənin də siyasətinin əsas istiqamətlərindən biri də məhz sahibkarlara dəstək olmaqdır. Bunun da göstəricisidir ki, artıq bir neçə gündür ki, ölkə başçısı Prezident İlham Əliyevin də iştirakı ilə Bakı KOB evinin açılışı baş tutdu və artıq bir neçə gündür fəaliyyət göstərən Bakı KOB evində sözün həqiqi mənasında dinamika artıq hiss olunur. Bakı KOB evinin ümumi sahəsi 11 kvadrat metrdən artıqdır və 3 mərtəbədən ibarətdir. Burada 29 dövlət qurumu tərəfindən 150-dən artıq, eyni zamanda 20 özəl sektor tərəfindən isə 100-dən artıq xidmət sahəsi sahibkarlara təqdim olunur. Sahibkarlar biznesin qeydiyyatı, lisensiya və icazələrin alınması, biznes planının hazırlanması, güzəşli maliyyə vəsaitlərinə çıxış, vergi, gömrük, regi, qida təhlükəsizliyi, kommunal xidmətlərə qoşulma, notariyyat və digər məsələlərlə bağlı Bakı KOB evinə müraciət edə bilərlər. Burada həmçinin sahibkarların maliyyə əlçatanlığının təmin olunması məqsədi ilə 5 bankın lizing və suğurta şirkətlərinin fəaliyyət masalları var. KOB evinin, KOB yanı bir xidmətlərindən faydalanmaq, bir sahibkar kimi, bir biznesə yeni atılan bir sahibkar kimi faydalanmaq istədim. Onun üçün gəldim bura, müraciət etdim. Sağ olsunlar, ətraflı məlumat verdilər, qeydiyyatı aldılar və inşallah tezliklə məndən ələ qızıqlayacaqlar. Biz əvvəllər icazə blanklarını nəqliyyat departamentindən götürürdük. İndi isə ayına, yer üstü avtomobil daşıyıcıları agentliyindən yaradılıb. Amma icazə blanklarını isə gəlib KOB-dan götürürük. KOB-da növbə götürürük, daha rahatçılıqdır. Bakı KOB-də təlim, start-up və mediasiya məkanları yaradılıb. Bu isə sahibkarlara müxtəlif mövzularda ödənişsiz təlimlərin təşkili və məsləhət xidmətlərinin göstərilməsi üçündür. Bu üçüncü ən iri KOB evi olaraq açılandan statistika və dinamika onu göstərir ki, artıq bir neçə gün ərzində demək olar ki, çox sıx-sıx xidmətlərlə istifadə olunub və sahibkarlar ən önəmlisi də, ən əsası da çox məmnun gedirlər buradan. Sahibkarların KOB evlərinin xidmətlərindən razılıq göstəricisi hazırda 98%-dir. Xaçmaz və Yevlax KOB evlərində indiyədək sahibkarlara 200 minə yaxın xidmət göstərilib. Növbəti mərhələdə isə Gəncə şəhərində KOB evinin fəaliyyətə başlaması nəzərdə tutulur. Bilurə Mikayılov, Fəzail Kamalov, Telesəhər.